bizim bölgədə ən ulu babamız Şeyx Yusuf Müstəvi. Şıxlar kəndində onun türbəsi var. O 1585-ci ildə rəhmətdir. Sonra ora Şirvandan gəldilər. Sonra İslamın 13-cü əsrdə Azərbaycan ərazisində sufizm cərəyanı təşəkkül tapdı. Ümumiyyətlə sufizm cərəyanı çox xeyl əvvəl keçmiş. Amma Azərbaycanda təşəkkül tapma 13-cü əsrdə. Sonra bizim nəsil sufizm cərəyanına xəlvətliyə hərəkətini davam çıxardılar. Onlar da o hərəkətin banisi Seyyid Yahya Bakuzi, ondan da əvvəl Lənkərani. Onu təbii Kitab-ı Xəstələrdən. Sonra Ümət bizim onu babalarımızdaki Şeyh Yusuf Müstəvi Seyyid Yahya Bakuzi'dan xəlvətlilik təlimini alır. Xəlvətlilik təlimini alır və Azərbaycanda bu təlimi yayanlardır. Ən yaxın müridi olur. Sonra özü öləndən sonra özünün yerinə İrşad xırqəsini şəxsən verir. Lakin oğlu o ideya, o xırqəyə iddialı olduğu üçün onu ona geri təhvil verib özü Şirvana verir. Sonra Şirvandan sonra gəlib Müskürə, Müskür mahalladır. Tarixi Müskür mahalladır. Bu Müskürdə bu təriqəti yayanlardan Şeyh Məhəmməd Lüski bir vahid kəndində onlar bir kanadı da onların ortağı. Amma təriqətin kanadı. Amma bizim konkret bizim ulu babalarımıza gəldikdə isə onlar demək, sufizm, ümumiyyətlə səfəvilər, səfəvilik və xəlvətlilik təriqəti sufizmdə Azərbaycan ərazisində yaranmış təriqətlər bunlar. Səfəvilik Şeyx Səfidən başladı və Şah İsmailda artıq hakimiyyətə siyasiləşdi. Siyasiləşdi, hakimiyyətə gəlirlər onlar. Onlar hakimiyyətə gələnə qədər Səfəvilik təriqəti Şəlik qanadını deyirlər. Şəlik təlimini daha çox yayanlar oldular. Ümumiyyətlə siyasiləşmə prosesinin davamı kimi qabul edilir bunu. Onlar hakimiyyətə gələndən sonra xəlvətləri sıxışdırdılar. Xəlvətləri sıxışdırdılar və onlar Şirvandan yayılıb dağıldılar. Artıq bu ulu babamız, bu mahalda olan ulu babamız Seyyid Yahya Bakuzinin vəfatı təqribən vəfatı vaxtına düşür. Sonra bu xəlvəti təlimi artıq Osmanlıda, Anadolu'da yayılmağa başladı və Anadolu'dan dünyaya yayıldı. Anadolu'dan dünyaya yayıldı və məndə bu saat Qaxbaz Üniversitinin dəstəkidir, xəlvəti təlimin tədqiqatçısıdır. Seyyid Yahya Bakuzi isminin tədqiqatçısıdır. O həm bizim babanı olan Şeyx Yusuf Müstəvi haqqında məlumatları var və onun Seyyid Yahya Bakuzinin Bəyan Əsrar əsəri yox, o şey, Şeyx Yusuf Müstəvinin Bəyan Əsrar Müttalibin əsəridir. Ancaq Seyyid Yahya Bakuzinin Vird Səttar əsəri var. Həm Allahın vəsfidir, həm də ki əsər, müəyyən bir məqamı, dini məqamını, müəyyən bir imam məqamını tərənnümüdür. Bu əsər bizdə tapılır. Bizdə tapılır. Bu 1800... Azərbaycanda. Azərbaycanda yeganədir. Yo, bizdə deyəndə Azərbaycanda tapılıb, bu evdə tapılıb. Bu evdə tapılıb və həmin Mehmet tərəfindən aşkara çıxarılıb və o özü, öz əsərini də göstərir 10 dənə. Adı nə, əsərin adı nədir? Littal. Yox, Virdül Səttar. Virdül Səttar. Virdül Səttar. Vird dua demək. Ha, Virdül Səttar. Virdül Səttar əsəridir. Bakuvinin əsəridir. Bakuvinin əsəridir. Və tədqiqatçı Mehmet Rehim biraz onu əsaslandırdı ki, sən demə 19-cu əsrin əvvəlinə qədər gizli şəkildə xəlvətlilik yaşayır Azərbaycanda.
Ancaq onun 10 dənə nüsxəsini ki tapıb dünyada, İslam dünyasında, İslam dünyasından kənarda da, Kanadadan olan nüsxə var. Anadolu'dan tapılan nüsxə var. Misirdən tapılan nüsxə var. Kırımdan tapılan nüsxə var. Balkanlardan tapılan nüsxə var. Anadolu'dan bir neçə nüsxə tapılıb. O nüsxələri göstərir. O bizdəki nüsxəni tapanda deyir, Allah, yavrum bu nə? Azərbaycanda da bu nüsxə qalıb. Demək, bu o deməkdir ki, xəlvətlik təlimi səfəvilik siyasiləşəndən sonra xəlvətlik sıxışdırıldı. Anadolu'ya təşəkkür tapdı, orada intişar elədi, yayıldı. Amma Azərbaycanda gizli şəkildə yaşadı, bədən yaşadı. Və bu əsər bizdən tapıldı. İndi belə, konkret bizim Seyidlər kəndinin tarixi bu şəcərə ilə öz əksini tapıb. Bu şəcərənin yazılma tarixi təqribən 18-ci əsrin ortalarıdır. Bu yazılma tarixi budur, 1182-ci il. Hicri qəmər tarixi ilə 1182-ci il tarixidir. Və bu, məndə bir nüsxə də var. İslamın 95-ci il tarixində yazılmış nüsxə, ondan köçürülməli. O, həddən artıq dağılmış vəziyyətdədir. Yəni, siz onu da çəkərsiniz. Və bu 4 nüsxədən ibarət olur. 4 nüsxədən ibarət olur. Hər nəslin öz... Şıxlar kəndində bu kəndə həm də digah seyidləri deyilir. Digah seyidləri deyirlər. Ona görə ki, bu kəndin yaxınlığında digah hova kəndi var indi. İndi digah hova deyirlər. Amma o vaxtı digah kəndi var. Digah kəndinin qalıqları tamamilə kənddən bir qədər kənardadır. Və bu digah kəndinin yaxınlığında məskunlaşdığı üçün ona digah seyidlər deyirlər. Ona görə digah seyidlər, həm də ona görə deyirlər ki, digah kəndinin axsaqqalları o dini təriqət adamlarını özlərini İslamı yaymaq üçün, öz İslamı öyrənmək üçün, İslam dərsləri almaq üçün onlardan ailə dəvət edir və onlar gəlib burada məskunlaşırlar və gələk də kənd sayılır. Və onlar oradan ayrılanda hər bir qardaşa və bən, hər bir qardaşa bir nüsxə bunlar var. Neçəncə ilə çıxır burada kənd? O 18-ci əsrin ortaları. Bu kənd? Hə, bəl, kənd salınma budur. Və demək ki, şəcərənin 4 nüsxə, indi bu saat 2 nüsxəsi faktiki var. Biri budur, biri başqa yerdə var. Amma 2 nüsxə tamam yeri yerdə bilmir. Və seyidlərin bu məkanda tarixi bununla başlayır. Amma bundan əvvəlki tarix isə Şıxlar kəndindən başlayır. Şıxlar kəndindən əvvəlki tarix Şamaxının Kələxana kəndidir. Oradan Şamaxının özündə. Çünki Seyid Yahya Bakuvini, Şeyx Yusuf Müskürinin əsl adı Bahəddin o. Onun atası Şirvanşahlar sarayında Qazatür belə bir ümumiyyətlə İslamda Peyğəmbər nəslinin haqlılığını, təmizliyini qorumaq məqsədi ilə o nəslin demək rəhbərləri olur. Onlar o nəslinə daim nəzarət edirlər. O nəslinin əsli nəcabəsini qorumağa nəzarət edirlər. Və İslamda qazilik rütbəsinə qədər də məsləhətçi kimi, yaxın məsləhətçi kimi və belə bir şəxsiyyət olur. Ancaq xəlvətlik təlimini o oğlundan götürür. Özü xəlvəti olmayıb, oğlu isə Şeyx Yusuf atası oğlundan götürüb xəlvətlik təlimini. Çünki o oğlu kim olur? Hə? Oğlu hələ Şeyx Yusuf Müskürünün özündür. Atası isə ondan götürür. Hə, hə, hə. Çünki o cavan yaşlarında xəlvətlik təlimini əxz eləmişdi Seyyid Yahya Bakuvidən. Amma atası isə onu bir rəvayət deyilir ki, deyir, o atasının əkin sahəsi olur. Əkin sahəsi yağışdan ötürüb yanırmış. Və oğlu Yusufə deyir ki, indi sən ki, bu kəramət sahibisən, dua elə əkin yağış yağsın. Və Şeyx Yusuf o vaxtı şeyx də deyil, hələ təzə təlimi götürmüş bir şəxsiyyət edir. Namaz qılır, namazın sonunda dua eləyir. Və yağış yağır. Yağış ancaq onun əkinin ətrafındakı ərazilərə düşür. Bütövlükdə ərazilərə düşmür. Gedir, baxır, görür ki, öz əkinləri suvarılıb yağışdan.
islanıb. Amma qonşu əkinlər suvarılmıyor. Gəlib oğluna deyir ki, oğlum, indi ki, sən belə kəramət sahibisən, niyə cəmaatın əkinləri üçün də dua etmədi? Və təkrar dəstəmaz alır və dua etdilər. Və bu belədir. Sonra bir başqa bir rəvayətdə deyilir ki, ümumiyyətlə, sofilik Allaha yaxınlaşma demək. Allahı vəsf edərək Allahı dərk etmə. Allahın bəyanını dərk etmə məqamında kimi qiymətləndirilir. Sufizm təlimi. Onlar hələ ona görə də kəramət sahibləri oldular. Çünki hər bir Quranı, hər bir oxuyan adam onun heç, deyim, çox cüz'i hissəsini, əgər ərəb dilini bilirsə belə, onun çox cüz'i hissəsini dərk edir. Amma onlar Quranı zikr etdikcə və o xəlvətlik, yəni 40 gün xəlvətə girirlər, təkiyə girirlər. Orada zikrullah, yəni 40 gün zikr etmək məqamını yaşayırlar və onlar ondan sonra o məqamı üzrə imtihan verirlər. Ondan sonra onlara irşad xəlvəti verirlər. Yəni, o artıq xəlvətin təlimini götürmüş kimi hesab edilir. Və kəramət sahibi anlayışı da yəni Allahın bəyanını daha dərindən dərk etmək kimi qabul edir. Sırf elmi nöqtəyə nəzərdir. Amma başqa bir nöqtəyə nəzərdir də ki, o məqamı yüksəldikləri üçün Allah Taala onlara müəyyən bir demək, möcüzəmi və yaxud da müəyyən bir qabiliyyət mi verir. Misal üçün, belə bir hadisə olur onların həyatında. Şeyx Yusuf Müsbürü ilə Seyyahi Vakubi yol gedirlərmiş. Susuyurlar, gedirlər bir bulaqdan su içirlər. Su içirlər və toluqlarını da, qablarını su götürürlər və bulaqdan uzaqlaşan zaman bir atlı gəlir. Atlı gəlir, atlı da silah əsləhən olur. Və Seyyahiya Bakuru olmağını anlamır. Bilmir ki, bunlar bu şəxsiyyətlərdir. Və onlara deyir ki, əstəqdirlər, eşik oğlu eşik. Toluğu verir ona, deyir, eşik oğlu eşik, mənə oradan su verir. Suyu doldurur. Bu da götürür toluğu suyla doldurur və belə bir bilinci, belə bir ifadə işte, bir qırım qanı kəsər. O götürür toluğu, içmək istəyəndə görür ki, çoxdan qanıdır. Yəni, boşaldır, təzələnir. Bu nədir, təzələnirsa? Təkrar yenə doldurur, yenə görür ki, içəndə anlı kimi qırmızı mağlayı çıxır. Və anlayır ki, bunların qarşısındakı şəxsiyyət sadə şəxsiyyətlər deyirlər, məyyən kəramət sahibləridir. Düşür atdan özü istəyir və özü qorulur. O belə bir kəramət sahibi dayanır. O həmin qabiliyyətin verilməsi sırf sufiliyin bir məqamıdır. Düz İslam sufiliyə bir qədər başqa cür münasibət göstərir. Bu Allahı şərik olma kimi bir məqam var, belə bir izahat verilir. Hər halda sufilik Allaha yaxınlaşma mənasında. Yəni sufilik qəbul eləməyənlərin şərhi belədir. Bəli, şərhi belədir. Eləməyənlərin şərhi belədir ki, sufilik Allaha şərik qoşmaq kimidir. Yəni, hər bir ancaq möcüzə Allaha məxsusdur, Allahdan kənar heç bir kəsəyə məxsusdur. Amma onların belə bir şərhi də var ki, Allah istədiyi özünün mömin bəndəsinə o qabiliyyəti verir. Yəni, müəyyən bir qabiliyyəti verir. Hədislərdə də birində var ki, sahabələr Peyğəmbərlə gedirlərmiş bir, sahabələr gedirlərmiş bir kəndin yanından, kənd acıyırlar, onlardan kənddən çörək istəyirlər. Onlar onlara çörək vermədən imtina edirlər. Bir qədər uzaqlaşanda da bunlarda bir qəribə xəstəlik peydadır. Nə qədər iləşirlər ki, bu xəstəliyi özlərindən kənarlaşdırsınlar, yanaşlar bilirlər və nə düşünürlər ki, ola bilsin bizdən çörək istəyirlər, bəyyən bir qabiliyyət sahiblərdir. Onlar çağırırlar, dəvət edirlər ki, bəs bizim belə bir xəstəliyimiz var. Onlar bir dənə Fatihə surəsini oxumaqla belə bir xəstəliyə çağırırlar. Yəni, Allah Taala müəyyən özünün seçdiyi adamlara, mümin bəndələrə, onun dərgahında daha yaxın olan, dərd edən adamlara müəyyən qabiliyyət verir. Şafa etmə qabiliyyət verir, ikamət edir. Bu, sizdə tapılan nüsxə ki, var idi, şey, Virdul Əsrar. Hə, bu göstərir.
Burada var da sözlətdi. Aparmadılar ki onu. Yox, onu mənə Mehmet Rüstem Efendimiz dedi ki, sən çox istəyəcəklər onu verir. O, çox gözəl tarixi sənətdir. O, nə vaxt tapılır sizdə? O, təqribən 5-6 ildir. 5-6 il bundan sizdə tapılır. Tapılır. Tapılır deyəndə ki, yəni biz, o sizdən biz nə vaxt deyil? Oğlu bey ancaq baxmıyor var. Biz çox, ümumiyyətlə, Stalin repressiyasını keçirmiş ailədir onlar. Sonra bir çox, Sovet dövründə bir çox əsərlər gizlədir. İndi o, Allahın qismətidir ki, o kitablar yığılıb qalıbdır. Bəlkə çamadanda saxlamışdır. Biz nəsillikcə saxlamışdıq çamadanda. Xəbər yox ki, bu nədir? Bu nədir bilmirik. Sonra o gəlib kim aşkaradadır onu? O bizim Mehmet Rihtim. Mehmet Rihtim. Qafqaz Universitetinin dosentidir, ilahiyyat dosentidir. Azərbaycanda. Bəli, Azərbaycandadır. O Şeyh Yusuf Müstürünün qəbrini ziyarət edərək orada mənim atam vətən cəmaatının köməkliyi ilə onu bərpa etmişdi. Onun giriş hissəsində lövhə yazılıb ki, bu abidəni bərpa edib Seyidlər kəndinin sakini Əliyev deyilir. Bu mənim atamdır. Və o istiqamətdə bizi gəlib tapmışdı. O istiqamətdə gəlib tapmışdı. Sonra o mənimlə söhbət əsnasında müəyyən məlumatlar gördü ki, müəyyən qədər məlumatlarım var. Və mən gətirib bir-bir nə var göstərdim tarixi sənət şeyləri bizə saxlanlarla. Və oradan onu tapanda məhtəl var. Yavrum, mən Azərbaycanda yeganə müxtəlif bir bunu tapdım. O Azərbaycanda yox. Və o kitablar kimindir sizin nasıl məhtəl? Kimindir, kimə məxsus o kitablar? O kitablar, bilirsin nədir? O zikr üçün götürüb köçürülmüşdür. Çünki onlar zikr ediblər, xəlvətlər gizlicə zikr ediblər. Çünki səfərliliyin təsiri altında olduğu üçün onlar öz məqamlarını onlara bildirməmək məqsədi ilə gizli, o gizli o da qalıb. Sən bildiyin qədər nə vaxtdan o kitablar burada? O kitablar nə qədər bu nəsil var o qədər. Nəsildən nəsilə keçir, sizə qədər gəlib çatıb. Bu evin nə qədər tarixi var? Bu ev 33-34-cü illərin evidir. Amma 3 hissədə mərhələ bütün alırdı. Əsas özləyi üçüncü özləyi. Bu Seyidlər kəndi bizim məsciddən aşağı olur. Yuxarı səbət Seyidlər kəndi olur. Sonradan yayılırlar oradan. Ustan dövründə refresiya düşən kim olursun, nasıldan? Bu içəridə şəkli var. Adı nə deyir? Seyid Abdülhəlim. Seyid Abdülhəlim. Onu kəndiniz aparıblar? Aparıblar dedikdə belə çıxır ki, bu nəsilin həm Sovet dövlətinin qurucuları ilə də əlaqəsi var. Mənim üçün Azərbaycan parlamentinin üzvü Həmdullah Əfəndizadə bizim nəsillə bağlılığı var. Qəzəfər Musabeyev bizim nəsillə bağlılığı var. Bu Qəzəfər Musabeyevin Stalin repressiyası dövründə onlar xəbərdar edirlər ki, xəbərdar olun, siz də bu məqamı gəlib çatacaq. Və onun kəndin cəmaatı, demək ki, yoldaşın anasının oğlu babası, məhdələdir. O və o bir çox qocaların iştirakı ilə atan o kişini aparıb həbib kəndə gizlədirlər. Gizlədirlər ki, onu tapa bilməsin. Məqam olub ki, onu üzbəz oturublar aparmağa ki, gəlsinlər bu kişini aparmağa. Üzbəz oturub körə yedirlər, bilmirlər ki, aparacaq, aparacaq. Elə məqamlardır. Fəyələrini çəkəyik.